Olanımız bu. Bütün bunlar birazdan ATV'de baş sponsor final yağları sponsor Depavit D3 vitamini. Ölkənin ən dadlı, ən baxımlı, ən ləzzətli şousu, mətbəx şousu başladı. Elmir xanım, salam. Hazırsınız? Mən həmişə hazıram. Biz başladıq. Necədir vəziyyət? Əla, super. Sözünüzü tutursunuz. Penaşka bişirirsiniz mənim üçün? Cehiz de burada. Havuzun yığmışam. Cehiz de burada. Ağıllı kızımı da gelmişim. Ağıllı kızı, Amerikanski kız. Ha, bu bir kız değil bu. Bunun tay beraberi yoktu. Bəli. İndi necə eləyirik? İndi... Deməli, əvvəla... Salamlaşmamışıq. Birdən. Elə o, həmişə salamlaşmada problem olur bizdə. Buyurun, tamaşaçıları mən də salamlayıram. Xoş gəlmişsiniz. Mən də xoş gəlmişəm sizin evinizə. Elmirə xanım da xoş gəlmişsiniz. Yəqin rəngərəng şeylər görürsən, tərəvəzlər görürsən, yadından çıxıb. Əziz izləyicilər, salam əleykum. Xoş gəlmişsiniz. Yəni ki, mən çox vaxtı həyəcanlanıram sizi salamlayanda. Mən hətta öz canımı da çaşıram arada. Amma mən sizi salamlayıram. Mən sizi çox istəyirəm. Mənim dəyərli izləyicilərim, hətta mənim izləyicilərim hər bazar günü otururlar ikinin yarısında səbirsizliklə ATV kanalında bu verilişə baxırlar. Bir də görürsən ki, tap-pataraq WhatsApp-a gəlir ki, Elmirə xanım, biz sizə baxırıq. Çox sağ olun, çox var olun. Mən sizə öz təşəkkürümü bildirirəm. Yəni, mənim kimi bir insan üçün vacib nədir ki, mən gərəkliyəm, mən lazımlıyam və hazırladığım insanların xoşuna gəlir. Və bugün mən nə hazır eləyəcəm? Mən birə səni bugün qabaqladım. Mən danışın, çox danışdım. Deməli, keçən verilişdə mən söz vermişdim ki, bugün biz piraşki hazırlayacaq və təmbəl mantı. Təmbəl mantı, bax, görürsünüz ki, ərzaqlara, yəni adı təmbəldir, çox möhtəşəm bir xoreydir. Yəni, niyə təmbəl? Məsələn də, belə deyim, bütün ərzaqlar var, amma istəmirsən də mantı eləyəsən. Mantı çətin bir şey deyil, amma mantının bişmə prosesi biraz uzundur. Bunu qəşək xəmir yoğurursan, içliyi indi nə eləyəcəm görəcəksiniz və ortaya ərsiyə çox gözəl bir dadlı, görüntülü bir yemək gəlir. İndi təmbəl mantı da mən onun adını təmbəl mantı qoyum. Siz qoymuşsunuz? Mən qoymuşam. Onun adı biraz başqa cürdür. Belə olmaz axı, bu Elmiran qoyduğu haqqıda, nə? Onun adı başqa cürdür. Peraşqıdır, bu da peraşqıda bilirsiniz də, məktəblərin bufetində ən məşhur yemək. Mənim piraşkim... Metroların çıxışındakı ən məşhur piraşki yemək, amma bu metro çıxışındakı o elə bir kartofu ona belə göstərməyiblər də, yəni başa düşdürüz. Bu o piraşkidan döyür də və bizim məktəbdə buradan salamlayıram büfetçi Lalə xanımı. O vaxtı bilmirəm, indi piraşki pişirirdiniz, biz uşaq idik də, ancaq orada biz kartofu tapa bilmirdim mən. Kartof piraşkisi büfetlərdə çox nadir hal idi. Kartofu tapmaq. Yox, kartof piraşkisini tapırdıq, içində kartofu tapırdıq. Aysa, amma bugünkü kartoşka piraşkisi çox fərqli görəcəksiniz. Yəni, mən həmişə demişəm, az olsun, ləyaqlı olsun. Deməli, icazə ver, mən əvvəl deməli, piraşki xəmirimi raxlayım. Bugün biz 1 kilo unun piraşkisini hazırlayacaq. Biraz çox aralı dur, yenə ki, unun tozu nəfəsibə getməsin. Bəs-bəs, çox olur. Deyən atam. Başıqa dönərəm səni. Bu nəsə, mantin içid də bu çəkilmiş ət? Bəli. Bunu qoy burada, buradan içində rahat əlavə eləyək, yoxsa? Yox, biz əvvəl... Piraşkini eləyirik. Piraşkini eləyirik. Biz əvvəl nə eləyirik? Bu nədir? Duz. Bu şəkərdir. Piraşkıda şəkər də olur. Başıqa dönüm, səbirli ol da, xəmir yoğururuq da. 1 kilo un, 1 xoriyə qaşığı. Yox, piraşkidən təzə çıxıb. Bu, mən yeməmişəm, bəlkə olub anam eləyirmiş, bilmirəm. Ola bilər. Zəhmət onuzu duzu vermənə, mən bir doğru... Sanla duzu az vır. Sən keçən səfərdə məni xor elədin, amma... O, çox duyub. Yoxu, çox duyub. Və onda özüm bil. Bu, bilinməyəcək burada. Həqiq edirsən. Bu, qoya bura. Qoy ora. Və mən bunu... Qoysuz nə yaxşı şeylər var. Hamısın
yeni mətbəx səhifəsindən almışıq. Sədərəkdə yerləşir. Baxın, bu tavaları filan hamısını oradan almışıq. Super tavalar. Mətbəxə aid nə varsa, bu bahalı dükanlarda olan mallar var ha. Onlardan geri qalmır, onlardan da yaxşıdır. Biz bir dəfə sən evində qoqal çəklişi eləyəndə mən apara məsələsi oldu. Bəli, bəli. Yəni aparanın tərcüməsi palata belə deyək. Plata. Plata deyil. Plata. Plata mexanizmdədir. Bunun da onun da mexanizmi odur da. Bəli. Bəli. Düz dedin. Sağ ol. Həqiqətən düz dedin. Deməli, mən bura tökdüm bir xoriyə qaşığı maya, bəli. İki xoriyə qaşığı deməli un. Mayamız da o tez mayalanan mayadandır. Bəli. Və bura mən əlavə edirəm şəkəri. Şəkəri. Mən bunu qarışdırıram. İndi yenə də plata hazırlayırsınız da. Mütləq, mütləq. Biz niyə? Yalab illaq ki, büyün. Tez olsun. Tez, xəmir tez gəlsin. Və Fərid, həqiqətən də bu vacibi olan bir şeydir. Mənə illıq su. Hələ illıq su. Onda bu da bu kruşkiyə sənə qurban, illıq deyilə qeynardır. İndi olacaq da. Baxın, suyumuz da burada əlavə olunur. Suyumuz Inline-ın bizə təqdim etdiyi su filtrlərindəndir. Baxın, bu su filtri bizim studiyaya gələndən bizim canımız rahat olub bu su almaqda. Inline Azərbaycanın ən böyük su filtri satış platformasıdır. Daxil olursunuz ora, istədiyiniz sərfəli qiymətə olan su filtrlərini əldə edirsiniz. Vacibi haldır ki, siz xəmiri yoğuranda, siz apara hazırlasınız, çox əla olar, həqiqətən çox əla olar. Və vacibi şərtdir ki, mayalı xəmirin suyun qaynar eləmin. Əks halda siz mayanı bişirəcəksiniz. Sizin xəmiriniz əmələ gəlməyəcək. Yəni, onu nəzərdə saxlayın. Mən bunu hardan bilirəm? Yəni ki, mənim direktimə çoxlu suallar gəlir. Elmirə xanım, xəmir yoğurdum, xəmir gəlmədi. Onun iki səbəbi var. Ya maya köhnədir. Məsəl üçün, çox vaxtı xanımlarımız mayanı soyuducuda saxlayır. Ehtiyac yoxdur soyuducuda xəmiri saxlamağa. Niyə? Şüşə bankaya tökürlər, ağzı qapaqlı və qaranlıq yerdə, şkafda, dolabda siz saxlayırsınız. Bəs niyə qaranlıq? Bu, qaranlıq elə bilərsən ki, işıq düşmür, sərin olur orada. Reaksiya girmir. Reaksiya girmir də, yəni ki, mayadır. Deməli, mən bura əlavə elədim. 1 kilo ələnmiş un, 1 xoriyə qaşığı duz, 1 xoriyə qaşığı şəkər. Mən bura əlavə edirəm. Bir dənə yumurta və mən bura əlavə edirəm. Bir xoriyə qaşığı qatıq. Bir xoriyə qaşığı qatıq. Və mənim deməli burada mən evdə işlətdiyim stakan yoxdur deyənə inşallah onu da məsələsini çözəcəm. Mən indi tərəzi ilə Tərəzi olmağı mütləq idi. Bəli, bəli. Mən söz vermişəm ki, əyəm nə vaxtsa mən istədiyim, dediyim miqdarda mənim pulum olsa, mən izləyicilərimə hamısına... 450 min tərəzi alacaq Elmirə xanım. Niyə də yox, niyə də yox. 450 min. Səni göndərirəm inşallah Türkiyəyə. 450 mini bıraq, onu tutaq ki, biri... 9 manata. 450 min. Orada 9 manata deyil. 450 min vurulsun. De hesabıya qoyun, nə qədər pul lazımdır? 450 min vurulsun. Vurulsun. Biri tutaq ki, onun olacaq 2 dollardan. Nə qədər mənə pul lazımdır? 9 min. Dollar. 9 min dollar. Məncə varranmayın. Varranmayın? Yəni, belə qalmaq yaxşıdır. Yo, varranım, amma alım olaraq. O, 9 min ələ varlı olmaq deməkdir. Belə özü xəcləyirsən, nə bunu? Yəni, 200 min olsa 9 min xərcləmək olar. Valla, mən 200 min olsa da eləmərəm. Məndə belə bir xüsusiyyət var. Əgər məndən söz çıxdısa, əgər mən kiməsə etməsə söz verdimsə, mən onu əməl eləyirəm. Amma yəni, bu tərəzi qlobal bir problem deyil. Fakt bu satışda var, 9 manata. Bir gün bazarıq eləməsinlər, getsinlər tort ləvazimatlar dükanına, sədərəyə də ehtiyac yoxdur getməyə. Niyə? Ona görə ki, sədərəyə gedəndə yol pulu gəlib çıxacaq haradasa 12-13 manata.
Ama bütün tort karobkası satılan dükkanlarında var. Yani alıp, ama mesela çoba ben dünün çok güzel paytaxt keksi hazırlamıştım. Elə. Orada ölçü neylendi? Gramlandı. Ve tabii ki sual. Elmira Hanım, niye gramla yazmışsınız? Ölçünü yazın stakanla. Hiç kimse nezere almır ki, stakanlar hamın evinde eyni değil. Esas məqam. Esas məqam. Ve eğer ben yazıram ki 5 stakan, ben nezere alırım evimdeki stakanı. Ona göre de ben mütləq müterzide yazıram 700 gram. Sizin o yazmanızda orada bir şirinliydi. Yazınızda da elə bir Elmira Qədirova sayağı yazırsınız reseptlerin altına. Teşekkür ederim. Çok maraqlı başa salırsınız. Çok ve sağ olun. Elmira Hanım'ın prosesi devam edir, bişirilmə prosesi devam edir. Mən aparanı gözlüyorum. Aparanı gözlüyorum ki hazır olsun. Kartofumuz hazırdır. Deməli, mənim apara aktivləşənə qədər mən belə eləyim. Mən yavaş yavaş püreni hazır eləyim. Bəli, olar vaxtı bilməyək. Nə lazımdır sizə? Mən bunun suyunu süzürüm. Verin, mən süzəcəm. Hamısını süzə biləcəksən. Hamısı lazımdır da. Hə, hə, bir dəqiqə. Qapaq qoy ağzına. Narahat olun, mən. Öğretmək olmasın səni. Belə düzdür. Olsun, süzürəm, nə var? Yox, mən deyəsən, həqiqətən də evdə sifariş götürəndə səni dəvət eləyəsi olacaq. Hə, gedirsən. Çox sağ ol. İndi bir dənə də bir variant var. Bəli. Və yenə deyirəm, məndə o stakan yoxdur deyənə. Sən zəhmət olmasa, mənə o şüşə qabı ver. Buyurun. Zəhmət olmasa. Deməli, mən bu şüşə qabının tarasını çıxıram. Çıxıram. Mən iki stakan suyumu hazır eləyim. Zəhmət olmasa, bunu bir dəfə elə bir kimyəvi reaksiya ilə, adı piroşka pişirir. Yox, mən istəmirəm axı, çox şey boş olsun xəmir. İllıq eləyinə zəhmət olmasa. Mən onu boş eləsəm, onu yığışdırmaq olmaz axı, Fəri. Hə, orası da var. Hər şey qaydası var. Və mənim izləyicilərim hamısı bilir ki, mən... Səmə buzu kəsərəm. Su hazır. 445, 450. Mənə lazım olan. Bu, indi biz neçədən piroşka pişirəcəyik təqribi? Mən indi bugün 40 qramdan vuracağım gündəni. Ki, biraz artıq olsun. Mən iki dənə də piroşkinin böyründə iki dənə də bir başqa bişmiş göstərmək istəyirəm ki, eyni xəmirdən nə hazırlamaq olar. Görək nə olacaq. Və mənə elə gəl ki, sizin xoşunuza gələcək, siz bəyənəcəksiniz. Onu bura, bu bura. İndi nə indirik? Heç nə, gözləyirəm ki, aparam gəlsin. Buna bax, bu da apara artıq qalxır. Qalxır, qalxır. Səsə bax, hə? Deyəcək ki, Fərid. Hə, sonra? Sağ ol. Sonra heç nə. Biraz bir balaca qalxsın. Bunu əcək də. Əzəm burdan, verin mən əzək. Zəhmət olmasa, duzu istiyotu ver mənə. Zəhmət olmasa. Buyurun. Bir də buyurun. Düz bunu. Sənə görə az vururum. Hə, az vururum. Və əziz xanımlar, pürə bir dəqiqə deyən sənə qurban. Və əsas məsələni. O, atarsan da darıxma. Yox, elə bu ilə bir yerdə olmalı da. Səsə bax, səsə. Birazdan bilsiz nə olacaq burada, dəhşət. Amma tut qazanı ki, birdən... Siz narahat olmuyor. ...çaşıb əlündən qaçar. Bunu çox ağıllı fikirləşiblər, qabları. Mən düzdür, getdim, balaca qatı qabları aldım ədviyyat üçün. İndi arada mən yemək bişirəndə mənə başqa ölkələrdən də baxırlar. Bu indi verilişdir, mən belə səbir. Verilişdən kənarda da belə süz, valla. Ay Allah! Düzəldi də, nə lazımdır da, məcun. Ay Allah, verin mənə. Əydin, məncə hizmi. Özün əydin, Allah and olsun. Bəqdən sənin əlündədir. Əydin, düzün alaram. 9000 gəlməlidir. 9000 elədi, bilmirəm o. Allaha and olsun. Deyəsə 90000 eləyir. Allaha and olsun. Mənim pulum olsa, Qurana and olsun. Mən onu eləyərəm. Hə, bu belə. Maalesef ki... İndi bilinəmək olacaq bir kilə bu. İndi biz bunu... Sizi axtaracaq zaman. Havaya biraz boşaldaq, yarısını bura. Niyə? Ki soysun da. Burada soyulur ki. Ay sənə qurban, piroşkinin içi bişəcək. Hə, reklamlar. Reklamlardan sonra görüşərik.
Sizə final mətbəx yağından danışmaq istəyirəm. Bu yeni məhsul çox unikaldır. Niyə unikaldır deyim sizə. Gedirsiniz marketə əziz xanımlar, bir dənə yağ alırsınız, bu yağı final mətbəx yağın. Həm qızartmaları, həm xörəkləri, həm şirniyyatları bu yağla hazırlayırsınız. Bol südlüdür, çox əla yağdır. Mənim süfrəm verilişində Elmirə xanımla birgə hazırladığımız bütün təyamlar final mətbəx yağı ilə hazırlanır. Təşəkkürlər, final mətbəx yağı. Güneş D vitamininin təbii mənbəyidir. Bu vaxtlar yazda da, qışda da, payızda da Azərbaycanda 10 nəfərdən 8-ində D vitamini çatmır. Siz Defavit qəbul edirsiniz. Baxın, Defavitin damızı formasında olan növü var və yeni bir məhsul çıxıb Defavitin tabletləri. Gündə bir tablet və həkim məsləhəti ilə bir neçə damızı Defavit sizdə çatmayan D vitaminini bərpa edəcək. Təşəkkürlər Defavit, qoy həmişə günəş olsun. Baş sponsor, final yağları, sponsor, Depavit D3 vitamini. Reklamlar bitdi, verilişimiz davam edir və Elmi xanım aparası artıq daşdı. Aşır daşır. Deməli, mən bu aparamı da bura əlavə edirəm. Elə. İçli bilirsiniz nədir? Siz bundan yeməmisiniz. Çox daşdıdır. Elmi xanım. Bəli. Kömək eləyin. Hələ eləyəcəksən. Eləyin. Kiraşki düzeltmeye, yemek yemeye. Bu yemeğe, taraftan yemeğe. Dayanmak için. Dayanırım burada. Hep bunu ben bu kaldırırım. Bana necədir uşaqlar? Biraz da burada aparım bir şey. Apara niye vacibdi? Yani apara hazırlayanda, demeli apara aktivleşəndə, qalxanda, bəli. O xəmirin gəlməmə ehtimalı yoxdur, Fərid. Bəli. Və mən bizim nənələrimiz kimi bu stakanı sıyırırsınız. Sıyırım, həyifdə. Hələ bizim verilişimizin növbəti hissəsində tənbəl mantı bişirəcəyik. Bəli. Qubu qalsın. Bu da hazır. Piraşki üçün bizə lazımdır. Xəmiri üçün. Maya, un, daha sonra şəkər, duz. Duz da bir, lazımdır. Bir xoriyə qaşığı qatıq. Bir xoriyə qaşığı qatıq. Bir yumurta. Bir yumurta. Bir xoriyə qaşığı maya və 100 mg duru yağ. Düzdür, indi burada 100 mg olmadı, yəni yarım stakan. Yarım stakan. Sonra bir şey vurğuluyor. Yəni, ola bilər ki, reseptdə yazılan 400 mg su az olsun. O, una baxır. Elə də olur ki, 400 mg su, yəni mən indi müəyyən səbəblərə burada unun adını çəkə bilmərəm. Səbəb odur ki, sponsordur da yəni. Bəli, və bugünkü məsəl üçün mənim unum suyu biraz da tələb eləyir. Ona görə də filtrimizdən, inline filtrindən, bayraqdar filtrindən biz su əlavə edirik ora. İlıq su olmalıdır mütləq. Mütləq. Az, bir də az əlavə eləsəz bəsdir. Demək olar hazırdır. Bu xəmir yoğlan o işi yaxşıdır da. Buna bax, burada yarım stakan lazım olacaq. Amma hamısını tökmürəm. Ne üçün? Oradakı qırıntılar var ha. Bu qarışdırdıqca, indi bu birazdan sonra o xəmirin suyunu da çıxardacaq. Xəmir yoğuran ona görə yaxşıdır. Və mən yenə vurğuladığım kimi, bizim xanımlarımızın kimin ki imkanı var, yəni bundan alsa çox yaxşı olar. Yəni xanımlar... Müxtəlif qiyməti olanları var. Var, var. Ha, görsün ki, onun suyunu çıxardır. Deməli, bizdə 450 idi. Deməli, yarım litr olsaydı, polunu bəs eləyirdi. Və mən neynirəm? Yağı əlavə eləyirsin. Mən yağı əlavə eləyirəm. Mənim izləyicilərim hamısı bilir ki, mən mayalı xəmir hazırlayanda yağı axırda əlavə edirəm. Və hörmət tamaşaçılar, xəmirimiz yavaş-yavaş, biraz sürəti artırdı. Məsəl üçün, müəyyən mətbəxlər xəmir yoğuranda yumurtanı, yağı, suyu, südü hamısını tökürlər ora. Eyni vaxtda. Eyni vaxtda. Özləri bilərlər, amma məsləhət olar ki, yağ sonra əlavə olunsun. Xəmir. İndi mən onu əlimə götürəndə qızlar görəcəklər, izləyicilər görəcəklər.
Ben önce örgənmişəm. Problem yoxdur, götürün. Adət oğlanlar, üzü. Mən də oğlanlar görəcək. Yox, bir dəqiqə deyən atım, bu mənim üçün. Maşallah, maşallah. Mən sənin kimi hündür deyiləm. İndi neyinirsiniz? Mən indi bunu qoyacağım, bak, podinsin içinə. Mən bugün iki səhifə yol vermişəm, nə şüpatili gətirməmişəm, nə də ki silikon lapatkanı. Verim onu mənə indi. Bunu elə yenə zəhmət olmasa orada tax yenə, hə, hiç olmaz. İndi mantığın xəmirini də burada eləyəcəyik, hə? Bəli, bəli. Kündələri ayırırıq. Yox, bu indi biraz qalacaq. Bəli, acıyır. Acımalıdır. Elə mən... Qaranlıq yerə qoyarsınız. Qaranlıq yerə nə? İxəmiri? Yox, sənə qurban. Hə, neyini mindir? Bir... Sən mənə bəxki qabı ver, zəhmət olmasa şüşə qabı. Bu şüşə qabı? Bəli. Onu zəhmət olmasa salfetka ilə də qurula, Fərid. Qurulayım. Baxın, siz üçün... Mən evdən çıxanda elə bilirəm ki, hamısını götürmüşəm. Hə, problem yoxdur. Buyurun, Elmirə xanım. Bunu üstünə qoyasınız. Elə mən onun içinə qoyacağım. Ver bura. Yox, yox, yox. Bax, belə. Bir dəqiqə deyən. Bax, belə. Verin, gizlənin burada. Aslında. Harada gizlədirsən, gizlət. Qoyaq bura. Burada qarandı. Qaldı burada. Hə, indi isə mantının xəmirini hazırlayırıq, hörmət tamaşaçılar. Sonda tənbəl mantı və piraşqı yiyəcəyik. Hə, mantının xəmiri üçün bizə lazımdır un. Bunu tökürük hamısını. Yox, yox, yox. Hə? O da bilməm. Çəkmişəm hamısını. Üç stəkan un. Hə. Bir dənə yumurta. Gələ. Sonra deyim mən bir-bir əlavə. Bir dənə yumurta. Sonra. Bir xoriyə qaşığı duz. Hə. Bir xoriyə qaşığı duz. Sonra. Hə. Ki bizim xəmirimiz mayıf olmasın. Üst yox. Bir dəqiqə deyən sənin bunu düz taxmamışsan. Səni verənə şükür. Sonra. Üst yox, nədir səni verənə şükür. Hə. Sonra. Sonra. Sən mənə verirsən bir stakan su. Burada da su daha. Biraz doldur onu, tökmə elə. İsti doldurum, soyuq doldurum. Soyuq, filtrdən. Bəsdir. Biraz da tökdüm. Yarısını töksür, deyəndir. Az deyil bu xəmir? Yox, bu mantının xəmiri daha. Həvəslənmə ha, bax. Su çox olar. Həvəslənəcəksən, su çox olacaq, qalacaq belə. Uzaq un əlavə edin. Onda resept körlanır. Hə, o bilmir. Duzu azalır, yumurtası azalır. Və xəmir burada yoğurulur. Neçə dəqiqə qalmalı Emre xanım burada xəmir? Hansı piraşın xəmiri? Piraşın xəmiri gələnə qədər intensiv indi bu başqa cür. Bu bitirənə qədər eləyərik də, problem yoxdur. Biz indi bu xəmiri yoğuraq. Bu mütləq dinlənməlidir. Bunu qoyaq dinlənməyə, başlayaq onu bişirməyə. Biz başlayaq mantının içliyini düzəldək. Hə, o da qalır belə. İzləyicilər üzürü saysın. Yəni, müəyyən səbəblərə görə mən əlimlə yoğura bilmirəm xəmiri. Sən də məni üzürü say. Mən yoğura bilərəm əslində. Yox, çox sağ ol. Hə, elə şey olsa... Gözləri nə günə qaldı, bir dən soğanla. İndi o məhəlidir. Soğan deyil, nəsə. Hə, soğan ola bilər. Proses davam edir. Və mənim xəmirim hazır. Və ölmə tamaşaçılar, xəmirimiz artıq hazır oldu. Xəmir hazırdır. Qaldı mantının içliyi. Biz xəmirə əsas diqqətə ayırdıq ki, burada içlikdən də önəmli əsas xəmirdir. Xəmir o olmasa, siz istədiyiniz kimi bu təamları hazırlaya bilmərsiniz. Üzürlü sayın səsə görə. Yox, problem. Mən bu, apara bilərəm bunu artıq o tərəfə. Bəli. Bu bizim xəmirimiz və biz bu xəmiri qoyuruq dinlənməyə.
ümidlə dillənməlidir ki, biz rahat işləyək. İçli pişməyət deyilmir, axı, mən belə başa düşürəm. Hə? Bir dənə səbir olsun, süper olar. Bir dənə düşsəz nə olar? Bir dənə dünki hər yağ içir. Biz indi burada soğanı qızardacağıq, kökü qızardacağıq, biberi qızardacağıq. Bu xəmir yayılacaq, xəmirin içinə yaxılacaq. Sonra mən onu bükəcəm, sonra mən onu belə kəsəcəm və o hazırladığımız zapravkanın içinə düzüb, sualarını edib bişəcəyik. Suda? Suda. Və mən bəyək sizdə soyuducuda bir dənə peynir görmüşəm, qurumuş peynir. Holland pendiri. Holland pendiri. Bəli, bəli, dünəndən qalan. Və o atılmasın deyənə, istəsiz, mən bunu körpədən keçirdib, bəzilərinin üstünə onu səpə bilərəm. Buyurun. Bu da burada. Çox sağ olun. Sağ olun. Deməli, mən götürürəm final mətbəx yağımı. Yəni, bir şey də var, bu tavaların üstünlüyü. Qaşıq vurmaq olmaz. Bu qaşıq vurmaq olur. Bəli, bəli. Bu qaşığı vırmaq olur. Bu elə bir materialdır ki, onun bir təsiri yoxdur. Və gördüyünüz kimi yağımız və soğanı əlavə. Yaxşı, sən onda onu hazırla, dinəhə. Hə, dedim. Mən ətimin kartofun keçirdim körkadan. Keçirin. Fərid, sən bu keçi, məsələn, bəli. 4-5-ə qoysun, çox əli olar. Bu soğan üçün? Bəli. Əziz xanımlar, deməli, burada məndə 600 qram ətdir, 2 dənə soğandır və mən bu ətin qarışımına keçirdirəm 2 dənə kartof lazımdır. Kartof iridir deyənə, yəni 2 kartoşka, amma bu iridir deyənə mən bitəyə götürdüm. Zəhmət olmasın, çox qanı və mən indi kartofları rəndəliyirsiniz. Rəndəliyirəm. Niyə bunu ət çəkən maşından keçirdim ki, çox suyu olmasın. Ət çəkən suyun çıxadır, düzdür. Həri. Xaşılın çıxardır. Mən kartofu pişirəndə də belə eləyim, yoxsa ət çəkəndən keçirim kartofu? Sən bu deyib, bu gözdən keçirdə bilərsən. Ət çəkəndə eləmək, su içsin. Amma mən kotlet eləyəndə kartof, ət, çörək, yumurta hamısını bir dəfə çəkəndən sonra onu yaxşıca qarışdırıb bir dəfə də çəkirəm. Mən də eləmişəm elə. Çox gözəl olur onda. Onda olur artıq məcun. Belə olmalıdır. Kotlet yeganə ət yeməkdir ki, məydə onu geç həzm edir. Mən kotlet kəsənə bişirdim, ortasında zaman yaxşı geçdi, bu senari geçdi. Yumurta vurmamışdım. Kotletə götürdüm belə, düzəltdim, elədim, 2 dəfə çıxartdım, oldu su kimi. Belə elədim, şap, şup, şup, şap, attım, yapışdı, elədi, qoydum soyducuya ki, bəzi özünü tutsun, o da elədim. Attım tavaya, Elmirə xanım, qəşəm pişir. Ortasında bir də qaldırmaq istədim, bilmirəm, tava yaxşı qızmamışdı, nə olmuşdu? Belə cırıq-cırıq oldu, dağıldı. Orada yumurta yox idi. Dağıldı, dağıldı. Bir də yoğurmamışdı. Kotlet dağıldı. Deyir, ölümə çarə yoxdur, mətbəxtə çarələr bitmir. Bu Fərdin sözü deyil, Elmirə xanım sözüdür. Mən neynədim? Götürdüm onu qəşəngcə, hamısını pozdum. Elədim qovurma. Qovurdum qəşəng, üstünə də yumurta vurdum. Elə bir məyilə, özüm elə apardım, elə bir kotlet pişirmirdim. Super. Yaxşı eləmişəm. Mükəmməl. Bəli. Məsəl üçün, Azərbaycan mətbəxində belə bir resept var. Ətli çıxırtma. Bəli, elə bir şey. Toyuqlu yox, ətli. Deməli, orada nə olur? Nə? Əti çəkirsən maşınla, soğanla da, yəni adi qayda ilə. Onu qəşək tavada, sveji-sveji. Qəşək onu tavada suyu çəkilənə qədər bişirirsən. Duzluyursan, istiyotluyursan zövqüvə görə və onun üstünə yumurta çalıb vırırsan. Bilsən nədir o? Bilsən nə oldu? Ölü isə dirilər. Əziz xanımlar, deməli, mən bura duzumu əlavə eləyirəm. Mən bura istiyotumu əlavə edirəm. Və mən bunu yaxşıca qarışdıram, amma əlimlə qarışdıracam. Daha irad bildirdiniz, bildirmədiniz, amma bu... Necə qarışmalıdır, bəbək? Əlinlə qarışmalıdır. Bu əlinlə qarışmalıdır. Yenə deyirəm, bunu kartofu şeylə qarışdırsaq, ət çəkən maşından keçirsək, çox su olur. Bizə içli üçün nə lazımdır? Bir dənə xatırladın, keçək reklama. 600 qram ət, 2 soğan,
2 kartof. Mən 1 kartof elədim. Və mütləq komment yerinə yazacaqlar ki, reseptdə 2 kartof yazılıb, amma Elmirə xanım 1 kartof istifadə edib. Niyə elə elədiniz? Ona görə ki, kartof iri idi. Bəli. 2 kartofun əvəzi idi. Ona görə ki, Fərid bazarlığa eləndə gedib iri kartof alıbdı. Bəli. Bəli, şirin bal kimi doşaqdı. Bu qədər qarışdırırsınız. İçliyi budur. İçliyi budur. Mən də burada soğanı qovururam. İndi də keçirəm reklamlara. Birazdan görüşəcəyik. Bu düyünün adı Astara düyüdür. Baxın, orqanik qablaşdırılma, orqanik məhsul. Öz astaramızın məhsuludur, Haşimi növüdür. Haşimi növü bilirsiniz də necə düyüdür. Bunu bişirirsiniz, dadı başqa, mədədə problem yaradmır. Qonşu da gəlir ki, bu nə idi? Deyirsən, astara düyünü yiyir. O da gedir alır, qalır razı. Sağ ol, astara düyü. Baş sponsor, final yağları, sponsor, depavit B3 vitamini. 5-6 dəqiqə keçdi, amma heç nə dəyişmir, mən hələ də qarışdırıram. Amma Elmirə xanım xəmirləri artıq oradan qaralıq yerdən götürdü və aydınlığa Bu bizim piraşki xəmirimizdir. Piraşki artıq pişə bilər məncə. Yox, biz qatıb qartışdırmıyoruz da. Biz mantını rahlayaq, ora qədər də mən oca piraşkinin kündəsini varacaq. Mən necə rahlayayım? Sən olsun mənə kömək edirsən. Bu rahlanıb da artıq. Yox, o biraz da ölsün də. Yaxşı. Deməli, əziz xanımlar, ətimiz hazırdır. Fərid mənə kömək eləyir. Deməli, soğanımız qızarır yağda. Soğan hazır olandan sonra mən ora kök əlavə edəcəm. Mən ora biber əlavə edəcəm və ora pomidor əlavə edəcəm. Və mən neynirəm? Mən mantının deməli, kündələrini yayım. Mantılarımızı hazır eləyim. Yəni, adı belədir. Bıçağı niyə tərs yerinə kəsirəm ki, masa xarab olmasın. Mən şpatili gətirməmişəm, mən bugün bir balaca nəsə ehtiyatsız gəlmişəm, çox-çox üzr istəyirəm. Orada ustaların varıdır. Şpatili, o xəmir şpatili deyil. O ayrı olur. O ayrı olur. Hə, bilmədim. Mən bunları gətirim yanıva, dinə hə. Hə. Və xəmirimizi yayırsınız. Neçə qat yayarsınız? Mən indi yuxa açıram. Çox nazik olmayacaq. Belə deyək, Fərid məndən düşbərək istədi, bir şey düzünü deyim, ehtiraf eləyəcəm bugün. Bilmirəm, bugünkü verilişə gecəsi. Neçə nəfər baxacaq. Fərid, biz Bakıya köçüb gələndə düşbərəni mən yeməyi xoşlayıram və bir xanım var, Sevanın mətbəxi. Mən buradan Seva xanıma öz təşəkkürümü bildirirəm. Xanım Canıb bölgəsindəndir, amma möhtəşəm aşpazdır, futbloqerdir, gözəl səhifəsi var və mənim düşbərəm məsələmi o həll edir. Amma özümü minlərcə xanımların qarşısında ispat eləməkdən ötəri mən sənə söz verirəm ki, Gələn verilişənin birində... Eləməmişsiniz? Mən düşbərə eləməmişəm. Mənim ona səbrim çatmır. Oo, ilk dəfə Elmira Qədirova gələn həftə mənim süfrəmdə düşbərə eləyəcək. İlk dəfə eləməmişəm, amma... Bir xörək qaşığına neçə dənə yerləşdirə biləcək düşbərədən. Mən bunun içərinə yerləşdirə bilərəm çoxlu, bu xörək qaşığa. Amma bu qaşığa bir Bakı düşbərəsi olur, elə olur ki, xırda-xırda olur. Bilmirəm, Elmirə xanım hansını eləməyə xoşlayır. Valla, mənimki pilmendir. Pilmen, mənimki mantıdır, yəni özbək mantısı. Bəh-bəh. Yəni, yiyəndə nəsə hiss eləyəsən. Sözün düzünü mən Onu Bakı düşbərəsinə qədər bu qədər yiyəsən ki, o effekt alır. Söhbət odur da, elə ona görə 20-si qaşığa yerləşir ki, on qram ətli yiyəsən. Və mənim yenə deyirəm ki, həqiqədə sözün əsl mənasında mənim düşbərə payımı Sevan mətbəxi həll eləyir, yəni verir mənə, təşəkkür eləyirəm ona burdan. Ona görə ki, yox, o mənim əlimdən gəlmir, yox. Ona görə ki, mənim ona səbrim çatmır, müəyyən səbəblərə görə. Bir dəfə də onu yaxşıca qarışdır, başıma dönərəm sən. Qarışdırdın. Hə, müəyyən səbəblərə görə mən onu bükməklə... Hövsələm çatmır da, mən boynuma alıram. Mən o cürünə... Mən sizləndərsiniz, mən bükərəm. Nə olar ki, problemdir. Yəni, mən o cürünə şəkər bura hazırlayan insan
düşbəriyə mənim hövsələm çatmır. Yəni, mən bunu bugün etiraf eləməliydim. Ona görə ki, Fərid onu məndən istədi və mən yox dedim və mən neçə gündür əziyyət çəkirdim, amma mən bugün onu deməliydim. Nə bilim, mənə pes təsir elədi ki, mən sənə atqaz elədim. Yaxın, sən Allah, elə şey fikir eləmə. Yox, eləyəm. Elmir xanım, hansını əlavə edin? İndi kök əlavə edin, nə zəhmət olmasın, quzu kəsərəm sən, sən yürür, lab rahat, deyək. Tabi ki, Şahabasın nəvəsi kimi taxtacda oturmuşsun. Əmrisi olmayam Şahabas. Sənə quzu kəsərəm. Və qarışdırdıq kökünə soğanı. Yəni, tənbəl mantı adı olsa da, adamda tənbəllik qoymur. Tənbəllik qoymur, çox gözəl bir xorəydi. Yəni, bu xorəyi də mən, o da bir səhifəydi götürmüşdüm. Və xorəyi özüm də evdə hazırladım. Çox xanımın xoşuna gəldi, bəyəndilər. Bunu bir variantda da hazırlamaq olar. İntihası indi bizim vaxtımız məhduddur deyənə, mən indi ona vaxtımı sərf edə bilmərəm. Yəni, bizi hələ qabaqda nə gözləyir? Piraşki gözləyir. Elmirə xanım, biraz o yağdan verin də zəhmət olmasın. Mətbəx yağından oradan, ərimişindən. Buyur, Arfan. Azdır, yağ, məncə də azdır da, baxın. Siz də azıcaq, siz də. İndi kök atmışıq, əlavə eləmişik oraya, ona görə helə görsənir. Yağ çəkir. Həri. Biraz da yağ əlavə elədik. Və mənim Azərbaycan mətbəxində o bir məqam çox həmişə xoşuma gəlir, bizim soğan qızartma məqamı. Heç bir mətbəxtə bu yoxdur. Soğanı qızartma. Alaçı soğanı, qatırlar kökə. Yemək olmur. Yox, yox. Və bax. İndi bükürsünüz, hə? Hə, bax, mən bunu belə bükürəm. O, neçə hissiyə böləcək? Balaca-balaca indi kəsəcəyi elə mantı boyda. Mən güman edirəm ki, siz bunu bugün bəyənəcəksiniz. İnşallah. Güman edirəm. Mən piraşqı gözləyəm amma. Hə, nə olar ki, mənə də... Uşaqlıqdan piraşqı sevdalısı olmuşam. Piraşqı xoşlanmışam, onda bəzi o travmalar almışam piraşqıdan. Niyə? O içində heç nə çıxmıyır deyə. Ona görə də yəni, çoxdan deyilmiş. Səni bilə. Axırıncı dəfə də Ukraynada yemişdim. Bu getməlidir soyuducuya. Soyuducu aparaq da. Qoyaq onçunu, verək soyuducuya. Bəli. Qoy bıraq. Ay, sağ ol. Yəni, belə. Gezli soyuducuya. Görürsünüz, əziz xanımlar, vaxt çox tələb eləmədən, yenə deyirəm, elə insan var ki, yenə deyirəm, mantı vaxt tələb eləmək nədir? Mantı bişirməyə görə. Mən indi ikincisini də qoyaram, yerəşsə buzxanaya qoyaq, bir-iki dəqiqə alıb. Buzxanaya qoymadım axı? Yaxşı elədim. Hə, obusun buzxanaya qoyaraq. Bunu da rahatlayaq, ola bilsin ki, qalsın. İçliyi də. Mantılarımızdan, yalançı mantılarımızdan. Nə vaxtsa pişirərik, qalar burada. Heç bir problemi yoxdur. Yaydız artıq. Maşallah, tavalarımız çox qəşəkdir bu gün. Bəli, bəli. Qablarımız çox qəşəkdir. Sağ olsun, yeni mətbəx səhifəsi. Bunu əlavə eləyək. Hamısını əlavə eləyəcəksin. Belə qıydı yandı, səni verinə şükür. Mamovun adı nədir? Kimin? Mamanı. Kəmalə. Mən gerə Kəmalə xanımın əlaqə saxlayam. Buradadır, Bakıdadır. Sizə çağırın bura. Çağır. Söhbətə yəni. Bu nə uşaqdır, böyürmüşsünüz. Yox, əstağfurullah. Prosto baxım, görüm ki... Hə. Dünyaya tez gəlməmişsən ki, vaxtı-vaxtındadır hər şey. Bəli, bəli. Konkret 29-u gəlmişim. Aprelin. Bilirəm. Nə tortu bişirim sənin üçün? Bir də çətin tort bişirəşərim, belə deyərəm. Niyə çətin tort? Olmaz ki, Hasan tort deyəsin. Yox, mən çətin istəyirəm. Bahalı da, yəni. Problem deyil. Zarafat edirəm. Daxtı görüm indi səhifənizdə. Onsuz mən var, elə bir insanım ki. Sən heç nə yemirsən onsuz da. Yox, azla kifayətlənirəm. Əsas daxtı olsun, uşaqlar bəyənsin. Gedərik ad günümdə. Söz verirəm. Ukraynada olmasam. Getməyi planlayıram. Bilet almışam, amma ucuz bilet üçdə aldım, amma bilmirəm necə gedəcəm. İnşallah. İndi o fikirləşirəm. Gedərsən. Burada olsam, inşallah gedib oturarıq, qeyd edəyərik. Allah qoysa. Həmişə iş olmaz ki, biz ancaq iş vaxtı görüşürük. Arada istirahət də lazımdır. Bəli. Biz artıq bir kollektivik. Mən həmişə canlı açanda... Bəli.
Mən Allahıma o qədər şükür eləyirəm ki, mənim yoldaşım vaxtında mənə şərait yaradıb, imkan veribdir ki, bir sən qadaları varlarım, bir başıva dönərim sən. Hə. Mənə şərait yaradıb, iradə ilə mən hər bir yeri gəzmişəm. Hmm. Yunanistanda olmuşam, Hindistanda olmuşam, Türkiyəni döndərmişdim Qarayevlə Neftçilər məsafəsinə. Türkiyədə də ki, Antalya'da olmuşam, Konya şəhərində olmuşam, hətta sufilərin gedib rəqslərinə baxmışam. Bəli. Sən olan yerdə Pamukkale'də olmuşam, o dünyanın traversinlərdə olmuşam. Gəlmiş sonra əyala. Super, super. Prosta şəkillərimi orada... Sən hansı dövr idi? Telefon dövrü idi də? Telefon dövrü idi, şəkillər çəkmişdi. İradə bütün tarixi yerlərə getdi və bu Pamukkale. Və mən qayıt dedim ki, niyə Pamukkale? Dedi ki, orada ağdır hər yer. Təbii travertindir, verilişdə görəcəksiniz onu. Elə bir Allahın möcüzəsidir. Əsrlər əvvəl, indinin söhbəti deyil, əsrlər əvvəl zəlzələ baş verir və zəlzələdən sonra yerdən termal sular çıxır. Və həmin termal sular tərkibində olan minerallar orada aşınma yaradıb və həmin daşlar, travertin daşlar... Ərfdir də, loru dilində. Ərf deyil, o daş travertin olub da, yəni mərmərin bir növü var, o dağdan çıxır. Həmin travertinlər cilal alıb, olub ağapaq. Elə bir qar yağı var, baxırsan, hər yer yam yaşıl, bomboz, o tərəf ağapaq və ora əyəqqabı ilə girməyə imkan vermirlər, yerdən isti su çıxır deyə. Çox gözəl. Hər yer isti sudur deyə. Rusları çox gördüm orada. Ay, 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 onlar heç vanna qəbul edirlər orada. Yəni ki, sözümün canı nədir? İstanbulda bütün nə qədər tarixi yer var. Hamısını gəzmişsiniz. İradə hamısına mənə aparıb. Nə gözəl. Və mən canlı açanda sözün əsl mənasında, Fərid, zəhmət olmasa pomidoru əlavə elə, sözün əsl mənasında mən hamıya deyirəm. Məsləhət görürsünüz. İldə bir dəfə, bilmirəm, yəni nəsə pul yıxsınlar, kredit götürsün. Elmə xanım, bu özü böyük atmışsınız, ziyyatdan çıxıb. Yox, indi əriyəcəyik orada. Bölüm də, nə? Yaxşı, sən əyəm istəyirsənsə, bölgünə. Ha. Nəsə deyirdin sən, ayda... İnsan ildə bir dəfə çıxmalıdır Azərbaycandan. Bəli. İmkan dairəsində. İndi deyəcəklər ki, Elmirə xanımın ağzı isti yerdədir, nə bilim nədir. Yox. Biz Yunanistana gedəndə, mən onda istehsalat rəisi idim və mənim maaşım 250 manat idi. Bəli. Və oradakı xanım biləndə ki, biz 250 manat maaşla mən Yunanistana gəlmişəm, o çox təəccübləndi.
Mənim taxtam haradadır? Buradadır. Ben veririm. İndi biz kesen reklamlara, reklamlarda bu söhbəti həll edirik. ATV-də reklamlar. Sizə final mətbəx yağından danışmaq istəyirəm. Bu yeni məhsul çox unikaldır. Niyə unikaldır deyim sizə. Gedirsiniz marketə əziz xanımlar, bir dənə yağ alırsınız, bu yağı final mətbəx yağın. Həm qızartmaları, həm xörəkləri, həm şirniyyatları bu yağla hazırlayırsınız. Bol südlüdür, çox əla yağdır. Mənim süfrən verilişində Elmira xanımla birgə hazırladığımız bütün təyamlar final mətbəx yağı ilə hazırlanır. Təşəkkürlər, final mətbəx yağı. Bəli Elmira xanım. Reklamdan qayıtdıq. Çox yaxşı. Nə edirik indi? Mən bunları kündəliyirəm. Piraşqit də bu elə? Bu piraşqidir. Orada dondurucuda artıq bizim hazırdı. Mantımız. Bu yanmaz. İndi onu da bitiririk. Bir tərəfdə piraşqi. Bir tərəfdə mantı. Bir tərəfdə tənbəl mantı. Və mən bunun üstünü örtürəm. İndi də keçirik mantı. Keçirik. Verə bilərsən onları? Bu bura niyə qoymuşsunuz? O, deməli, xori üçün nəzərə alınır. Amma mən istəyirəm. Sən üçün 4 dənəsini doğrayaram. Mən boyda adam 4 dənə yiyəcək edirsiniz. 6 dənə edin zəhmət olmasın. 10 dənə yiyəcəm, ver. Buyur. Ooo. Oy. Təşəkkür edirəm. Mantımız. Hazır. Dı. Niyə biz bunu dondurucuya qoyuruz? Çöv qoyacaq ora. Yox, hə, doğruyuruz. Verin. Fərid, mən doğradıqca, sən bax bu cürünə qoydun. Ay, sağ ol. Ay, sağ ol. Səni verənə şükür. Bəsdir. İndi biləcək. İndi biləcək. Rənglərə bax, rənglərə bax. Ahəng. Yanlı ki, beləcənə, bir az da bıraq su əlavə eləyinə, səni verənə şükür. Verənə şükür. Su, təşəkkürlər. Buyurun, buyurun. Bir dənə sən, ne sən? Bir dənə. Əla. Rayonlarda sevimli evlad olanda, yəni əvvə olanda deyirdi, ay tarı bundan 5 dənə verir. Göylərdə uçan quşlara verir. Deməli. Nə edirik? Biz, mən indi biraz pürədən götürüm. Sən üçün pişiyikdən doğruyum. İndi bildimi, bura yandıraq da onu. Onun tavasansı olacaq qazanı. Atam, nöşün yandırırsan. Və qoy, içini doldurum da. Ha, o da işdir də. Mən sizə kömək eləyəm, birin siz doldurarsın. Görüm, sən yenə nə görmürsən İzmirdə. İzmir rütbuna qədər danışdıq. Bu dəfə danışma, Ukrayna gedim, gəlim, oradan da danışar. Artıq İzmir köhnəldir. Ukraynada maraqlı bir şey yoxdur. Verilişə bir şey qalmadı, tamaşaçılar artıq o çəkdiklərimə baxmayacaq. Ukraynada hər yerində olmuşam, indi gedirəm də bunu. İnansız, Ukrayna hər yerin gəzmişəm, bir yeri qalmayıb da. Aha. Amma ucuz bilet düşdü. Dedim, alım da indi. Ucuzluğa görə aldım, yenə gedirəm. Piraşkini hazırlayanda çalışın, bacardığınız qədər un çox işlətməyin. Bak, görsünüz, kündələmişəm, kündələrim indi 1-2 dəqiqə hazırdır. Burada işlənən yağ, bak, ancaq mən podnisi yağlamışam. Əyəm, piraşkini hazırlayanda əlinizlə, əlivizi yağlayıb, artıq yağ işlətsəz, deməli, piraşki yağa gedəndə o açılacaq. Əgər açılmamaq üçün? Çoxlu un işlətsəz, deməli, sizin tavanız işi qutarmadan, bitirmədən töy un olacaq. Yanacaq, qaralacaq. Bəli, sən artıq sən profesionalsın. Biz Elmirə xanımla bir yerdə piraşki yemişik, indi demirəm harada yemişik. Çox dadlı idi, qonaqlıq vermişdi mənə Elmirə xanım. Yox, sən qonaqlığı verdin. Yox, siz verdiniz. Elmirə xanımın cinləri gəldi, şəkəri, yəni ki, tutmuşdu. Yox, orada nə var ki, yeni mətbəx səhifəsini gedib alış-veriş elədi. Dedim ki, Fərid, burada bir yer var. O gidiyor, orada tez mən çay içim, ucu diyana bilmirəm. Fəridə sağ olsun, qəşək kraşı aldı. Yəni, üçümüz qəşək idi. Amma bu datdı, bu daha datdı olacaq. Bu heç yerdə yoxdur. Özüm verin, doğrayım mən. Gələ.
Oy, çox sağ ol, daha yaxşı. Nasıl o işi görürüm? Əllərim təmiz qalar. Sadəcə olaraq, Fərid, bəli, bir dənə də qab ver, mən sənin üçün pürenin miqdarını götürürüm. Hamısı. Gətirirəm. Xanımlar, kartof püraşkisi hazırlayanda çalışın ki, kartoşkanız sulu qalmasın. Əks halda sizin piraşkiləriniz yağa düşəndə açılacaq. Sizin kartoşka püreniz bax bu cürnə olmalıdır. Bəli. Kartof alanda nişastalı kartof alın. Kartof pişib hazır olandan sonra suyun təmiz süzün. Yəni bilənlər üçün demirəm. Təzə bismillah eləyib mətbəx yəni ki hazırlığı görəndə mi deyim? Mətbəxdə bax. Hər evinə qədəm qoyanlar. Qədəm qoyanlar üçün bu vacibidir. Ay sağ ol. Burada vursuz inanın yoxluyum. Mən də bu Fərdin reseptidir. Mən anam Kəmalə belə pişirir. Bir yerə yeyərəm. Bax sən bilə nə deyim? Bax döndü bayramdakı şəkər buranı birini göyərti elədin. İndi burada. Nə oldu? Heç nə olmuyor. Səbtün hamısını pudnisin içinə indi piraşkilər hamısı. Heç nə olmaz, nə lazım. Neçəsini eləyəcəm sənin üçün? Nə orada nə olsa eləyəcəm, hə. Mən şüydü bilə-bilə almışam, mən elə biləm olur. Nə bileyim? Bəs xori üçün sən almalıydın keşniş. Mən də fikirləşdim ki, sənin şüyüd xoşuna gəlir. Keşniş yazılmamışdır reseplərdə, Emrə xanım. Onda mənim üçün ayıb olsun. Al, iraq olsun. Və bunu qoyduq bura. Bura qoyduq. Və mən başlayıram piraşkilərimi. Bir də zəhmət olmasa, bəyək sasika şeylədirəcək, mənim üçün aldır. Sasikanı indirsiniz? Mən indi xanımlara görsədim ki, biz eyni xəmirdən biz nə hazırlaya bilərik? Biz eyni xəmirdən hazırlayırıq hot dog, piraşki, bir də ponçika oxşayan pışqa. Metron çıxışında əməli başlı menümüz var, yəni sata bilərik. Hər şey var, yəni. Deməli, biz özək ki, təsəvvür edin ki, mən yediyim sasikadır. Bıçağı zəhmət olmasın. Almırsınız da yenə. Qövrəm. Nə cibinizə qoyun? Bax, götürmür. Deməli, xanımlar, nəzarət eləyin ki, sasikalar quru olsun. Sasikalar nəmli olsa, deməli, yenə püf nöqtələrdir. Hot-dog pişirmək üçün. Hot-dog pişirmək üçün mütləq sasikalar quru olmalıdır. Deməli, hətta məsəl üçün, əyəm indi buradan mənə yəqin ki, baxır. Həvəsə xanıma buradan salam deyirəm. Piraşkovu da məndə brigadir idi, gözəl xanımdır, Füzuli rayonlandır. Unikal ustadır, o bişsin. Mantımız, baxın, burada bişir, az qalır bişməyinə. Elmirə xanım da burada hot-dog üçün səsləri açır. Biz də qısa ara verək, yenidən qayıdaq. Saç düzümümə görə usta Sulduz İmanlıya təşəkkür edirəm. Sağ olay usta. Qısa ara vaxtı Elmirə xanım piraşkilərin və hot-dogları bükdü, hazırladı. İndi bir neçəsi qalıb olar da dedim ki, büksün sizin gözünüzü qabağında göstərsin. Və Elmirə xanıma bildirdim ki, bu soba yaxşı qızartmayacaq piraşkini, çünki iti deyil. Mən öz evdə aldığım həmin o küsü sobanı qoydum bura, yandırdım və görsünüz hazırda pıq-pıq-pıq demək olar ki, piraşkilər qaynır. Elmirə xanım, kükülü mənə göstərin. Mən hot-dogları bükmüşəm, sadəcə olaraq ikisini saxladım, elə, sasikam qurudu və mən neynirəm, bunu belə-belə və
Bak belə. Forma. Bu forma. Bu biri. Yenə. Nəzarət edin ki, xodokun iki tərəfi görsənsin. Əlinizdə belə yaxşıca fırladın ki, bizim xodokumuz yağda qızaranda ucu açılmasın. Deməli, bu xodok və mən sizə dediyim pışqa. Yəni, əgər siz piraşki qızardırsınızsa, müəyyən səbəblərə, görürsün, uşaqların xoşu gəlmir piraşkidən. Və siz nə edirsiniz? Siz bu xəmirdən bu cür nə? Ponçıq sayağı, bax, heç nə. Dairə. Bax, dairə belə. Açırsınız və qoyursunuz gəlməyə. Xəmirimiz artıq hazırdır. Və mən 4 dənə bu ilə pışqa eləyəcəm. Sonra biz onun qəşə üstünə şəkər kirşanı səpəcük və onu yiyəcük. Bu isə piraşkın piraşkıya. Bu sənin piraşkındır, 10 dənə. Siz boyun qızarsın ola. Bu qızsın. Hələ qızmayın. Bab, fikir verin, mən deməli, yağ, un, heç nə əlimə vırmıram. Yəni, bu da sən axtardığın içli. Bunu əziyyət çəkib axtarmaq lazım deyil. Deməli, mən onu belə eləyirəm, rahat, çox rahat. Buna baxın. Hükmə qaydasına diqqətlə baxın, örmək tamaşası da baxın. İçliyi bir qaşıq. Görün, nə qədər içli gəlir bura. İçli sözümə baxır, xəmir sözümə baxır. Və mən bunu belə yapışdırıb. Yenə qatlayıb və belə bir forma verirəm və təbii ki, o bişəndə biz onu bir az uzadacaq. Və mən nə edirəm? Mən başlayıram birincilərdən piraşkilərimi qızartmağa. Deməli, xörəyimiz demək olar ki, hazırdır. Və mən nə edirəm? Yüngül, yüngülcə bunu belə basıb uzadıram. İstəyirsiniz stolun üstündə, masanın üstündə və piraşkilər getdi yağın içinə. Yaxşıdır, yağ, yaxşı qızıb. Yaxşıdır, indi baxa görək də təmizləyəcəyik. Bizə lazımdır ki, bişsin, çiğ qalmasın. 99-dadır, yaxşıdır. Və belə. Qəşəm. Mən bura qab qoyum, işləyicə mənə verərsiniz. Yanınıza belə bir aşıdan, salfetlə. Bəh, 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 bəh. Tez pişir, ha. Deməli, sən bunu düşürtkinə həştada, zəhmət olmasa. Qəşəngdir, qəşəngdir. Piraşkilərə baxı, piraşkilərə baxı. Qiyməti yoxdur. Bəli, 5 manatdan biri qədəsi yox. Biri 50 qəpikdən qədər. 50 qəpikdən zapırsa. Və ya çox pişirsiydi, satardım. Nə olar ki? Nə olar? Bizim Orxan var. Hə. Operatorumuz. Onu əl edər. Maşallah, əlinə nə kesir? Yəni, satış üzrə. Halal xoşu. İnstagram səhifəsi var. Halal xoşu. Bax, istəsən al. Adım belə qoyub. Bax, istəsən al İnstagramda. Girirsən ona bütün texnika, telefonla bağlı adaptır, ürəyin nə istəyirsə, kamera. Yəni, texnikadan bağlı nə varsa, hamısı Amerika malları. Oradan sifariş verir, reklam edirəm də Orxanı. Telefonunuzun adaptörü xarab oldusa, nə bilim, nə probleminiz oldusa, bax, istəsən, alaq daxil olun və Orxana sifariş verin. Və biz piraşkiləri çox tündə eləmirik, qəşəng rəngə salırıq. Yəni ki, qəşəng. Mahnı var idi, qəşəng, qəşəng. Qəşəng, qəşəng, qəşəng. Maşallah, bütün mahnıları bilirsiniz, ömrə hal. Bir dənə Bəşir gəlir, eşitməmişsin onu? Ya, onu xoşum gəlmir. Bir dənə qulaq asın mənim, bir dənə. Mən də eşitməmişəm tam. Dillər maraqlıdır. Bəşir. Bir gün bir şey söhbət eləyim. Sən Allah, bir dənə bu Bəşir gəlir görək nədir? Nətən meyxana da o yoxsa nədir? Nə bilim, mənim xoşum gəlmir. Mən də... Allah, bu nə mahnı da? Ay, çəkin, TikTok-da. Və mən sənin piraşkilərini çaşdırmamaqdan ötəri. Verin, nə bura verin? Baş üstə. Dadına baxın mən. Bilmək. İmantımız da orada hazırdır. Hazırdır, indi onu altını söndürəcəyik. Görün, necə pişdi.
bu pişirmek başka şeyle, ama peç de başka şeydi hakikaten. Peç de yaxşı pişirdi de. Az kalır verilişimizin sonuna, hörmətli tamaşaçılar. Mantımız burada söndürmək lazımdır. Söndürmək lazımdır onu. Bu hazır. Onu da serviz edelim. Və mən deməli, yağımın içinə püşkiləri atıram. Onları niyə tez atdınız? Mən istəyirəm ki... Hot dog da atın. Deyə bilərəm də. Hazırdır. Vallahi yine ağzı uyandıracaksın. Yaman günü koyacaksın ağzını. Allah. Möhtəkəm. Elmirə xanım. Aycan. Bu nədir? Can dəyirmanı. Deyirsiniz? İndi. İş başına inmişsin. Deməli, toyuğun videosunda düzünü itiraf eləyəcəm. Pide hazırlayıram toyuqlu ətlə. Və həqiqətən də həm yeməyimin vaxtıdır, həm də pideyin iyi o qədər məni şeylədi, valeh elədi. İndi gözləyirəm ki, tutarsın çəkiliş, mən onu tadına baxım. Və həqiqətən də dadına baxdım. Ay Allah, YouTube-da biri yazıb, utanmıyıb, o boyda arvat video çəklə-çəklə onu yiyib dadına bax. Fikir verməyə elə şeylər. Babına baxın, görürsünüz? Yəni, əziyyətsiz, filansız, bu şüüddülərdir. Mən başlayayım adi piraşkiləri bişirməyə. Uşaqlar səbirsizliklə gözləyirlər. Siz gəlin bura, gümbüş də. Bunun üstündə şəkər şirşanı vuracaqsınız. Mütləq. Bunu qoyduq bura, bu da hazır. Tez mantını da bişirsiniz bir dənə. Bunları qoyun, mantını da qaba. Mantını qaba yox. O göğərtlərin biraz tök üstünə. Mantını. Hə. Bişirin sənə nə gedər? Və eləyək ki, xoddoku da göstərə bilək. Göstərəcəyik, siz qoyun, az qalıb çatdırarıq. Çay içirsiniz, Elmirə xanım? Çay süzüb mənə üçün xatirə, amma mən hələ onu içə bilmədim. Nə gözəldir, bu insanın istədiyi şey bişəndə... Yəni, sənin verilişin bilirsən nədir, mənim süfrən verilişi, ev abu havası yaratmışsan. Yəni, standart obri verilişlər kimi deyil. Nə layihə eləyirəmsə, çalışıram özüm kimi olub, elə verilişə də elə özüm kimi adamı dəvət eləmişəm. Çox sağ ol. O da necə özü elə həyatda elədirsə, loruyuq da, yəni olanımız budur. Bəli. Mən durub burada belə... Biz bu günü hal-hazırda, yəni piraş günü belə, kim baxacaq, heç. Heydər, mən səni bir başa düşürəm. İmkan varsa bir dənəsini isti-isti Heydərə ötür. Mümkündürsə. Ötürüm də. Heydər. Buyur, kameraya da bir. Və yadınızda saxlayın ki, sənə baxıram Orxan, yadınızda saxlayın ki, xanımlar, yəni yağ istidirsə və siz başlayırsınız tavanı doldurmağa, yağ bir anlıq deməli soyur. Mən çox istəyərdim ki, bunu yaxından görsədərdiniz ki, xanımlar görsün ki, piraşki biçib xəmir deyil. Mən çox istəyirəm, yəni... Piraşkinin altın, xodun ayarlayanda elə edin ki, piraşki çiğ qalmasın. Əla. Əla günün olsun. Yeni dadına baxın, tamamlayaq verilişi. Bantını da göstərək. Və xodduq. Hə, o da qalıb. Belə hörmətli tamaşaçılar, sonda xodduqun görüntüsünü təqdim edirik, çünki vaxtımız çatmır. İndi verirəm, xodduqu qoyuram bura. Siz xodduqu qoyun, o vaxta qədər də biz... Bu lal mantımızı burada... Təmbəl. Lal, hə, təmbəl. Bağışlayın. Təmbəl mantımızı sizə göstərək. Bunu heç seçmək lazımdır, bu formada elə bura qoyaq. Allah qədər gəlmişdir. Və əgər istəsəz, zövqə görə pendiri sürtkəcdən keçirdib, biz mantının üstünə tökə bilərik. Hamısını yox.
kərit, hamısını yu. Yaxşı, bir damcı. Amma pis de olmaz. Ey böktü, öz baxın. Biraz Holland pendirini de qatdıq. Və mənim hot doglarım getdi. Hot dog ən xoşlayan bizim uşaqlarımızın bişmişidir. Mütlə yadınızda saxlayın ki, hot dog deməli sasika quru olmalıdır. Mütlə gəlməlidir. Siz indi baxın görün hot doglar nə boyda olacaqlar. Bir də onu demək istəyirəm, vurğulamaq istəyirəm ki, yay vaxtı siz bir çay qaşığı maya xəmirə eləyə bilərsiniz. Ona görə ki, havalar istidir. Qışda? Qışda bir xoray qaşığı. Payızda? Bir xoray qaşığı. Yazda? O da bir xoray qaşığı. Sizlə sağollaşırıq. Biz gedirik pirajkı yeməyə. Çox dadlı, çox ləzzətli bir gün oldu. Mantımız orada, qolbağımız orada, hot dogumuz burada. Elmirə xanım, minnətdaram sizə. Təşəkkür edirəm. Sağollaşın sizlə. Sağ olun, mənim əzizlərim. Sağ olun. Sponsor Final Yağları, Sponsor Depavit B3 Vitamini.